Mediada aparılan islahatların karakterini dürüst anlamayan ve devletin yanaşmasını səhv başa düşenler çoxalmaqdadır. Sosial medianın fəaliyyətini tənzimləyən baş sənəd, qanun hələ ki olmadığından internet resurslarını Anti-Azərbaycan tribunasına çevirənlərin sırası genişlənməkdədir. Əsaslandırılmamış faktlarla təsdiqini tapmamış materiallar sosial şəbəkələrdə ayağa dolaşır. Əlinə efir imkanı düşən istənilən mətbuat tapdığı veya tapdıqcası dövlətə meydan oxuyur. Dövlət təsisatlarını nüfuzdan salmağa hesablanan addımlar atır. Hüquq mühafizə orqanları öyrətmək kimi çıxmasın, daha sayıq olmalıdır. Xarici ölkələrdəki fərarilərlə aydındır. Tutaq ki, onları qanun qarşısında cavab verməyə vadəlmək mümkün deyil. Hələ ki, mümkün deyil. Amma daxildəkilər də kərənlədikləri ilə, köpəklərlə morz əlifbası tərtib eləmir axı. Onların dedikləri də, tamları da, təhqirləri də aydındır. Onlar buradadır. Onların məsuliyyətə cəlb olunmasına nə mane olur? Qurban Məmmədov kimi avanturist təhrikçi 2018-ci ilin yolunda Gəncə İcra Hakimiyyətinin qarşısında törədilən cinayət hadisəsini körükləyən, ölkənin ilk növbədə milli azlıqlar yaşayan bölgələrində də oxşar əməli törətməyə, yəni yerli icra başçılarına balta ilə, yaba ilə, bellə, əlinə keçən hər nə ilə həmlə etməyə, sonralar isə dünyanın hər yerində Heydər Əliyevin heykəllərinin boyuna kəndir salıb aşırmağa çağıran bu efir diversantı təəssüf ki, artıq Laf TV-nin efirində çıxış edir. Qurban Məmmədov bu kanalda növbədən kənar prezident seçkisi elan edir. Öz namizədliyini irəli sürür, platformasını yayır, seçki kampaniyasına start verir. Dostlar, üzr istəyirəm ifadəmə görə çox murdar bir efir oldu. Əlbəttə, Qurban Məmmədov kimi adamlara da sual vermək olar, amma bu sualları ona və onun kimlərə yalnız müstəntiq verməlidir. Sosial media adına fəaliyyət göstərən, qərəzi peşəkarlıqdan artıq başqa kanallarda var. Meydan TV, azad sözdən danışmıram. Qanunun əllərinin onlara çatacağına ümidimi itirməsəm də. Həm də başqaları var. Reaksiya TV, Hural TV, Bumerang TV, Kim TV və s. və ilaxır. Yox, nə ildir, nə axır. Hələ ki axır. Lil su tək və bu lil suda balı tutanlar Azərbaycanın qəhrəman ordusunun imicini gözdən salmaqda həmkarlaşıblar. Hara baxır hüquq mühafizə orqanları? Axı burada dövlətin əsasları zərb altına alınır. Necə ola bilir ki, daxtarışlı olan kəslər rahat şəkildə efirə çıxır. Heç nəyə görə məsuliyyət daşımadan təhqir maşını kimi işləyir. Burada Azərbaycan hüquq mühafizə orqanlarının ayrı əməkdaşlarını elə dəhşətli işgəncələrdə ittiham edirlər ki, ermənilər onları toplayıb hesabat şəklində beynəlxalq qurumlara göndərsələr, Xocalı soyqırımının yerinə əla alternativ mənbə taparlar. Misal gətirirəm. Mən saxlanıldığım mərtəbədə təxminən 20 otaq var idi. Hamısı da işgəncə otağına çevrilmişdi. Hərbçilərə elə işgəncələr verilirdi ki, onların əzablı səsindən dayanmaq olmurdu. Plastik qabları əridib üstümüzə tökürdülər, dok verirdilər bədənimizə. Mən o binaya gələnə kimi artıq 3 nəfər işgəncə ilə öldürülmüşdüm. Statın sonu. Özü də burada müəllif kimi müsəlman dövləti Azərbaycan adının keçəcəyinə effekt 1000 dəfə artıq olacaq. Bu iftiraları, bu məlumatları tirajlananların başı haradək çatır. Sanki bir qrup, plebey, dərəbəy var ki, Azərbaycanın tarixi qələbəsini, öz ərazi bütövlüyünü bərpa etməsini, Şuşaya bayraq sancmasını, 30 ildir ki, dalınca ağlaşma qurduğumuz torpaqlarımızın azad olunmasını bir mövzu olaraq gündəlikdən çıxarmağa çalışır. Kimsə dövlətin ünvanına üfunət püskürür. Bu vaxt vicdanlı istifadəçi öz mövqeyini bildirir və tarixi qələbəni unutmamağa, zəfərin qədrini bilməyə çağırır. Bu vicdanlı şəxsin ünvanına təhqir pandemiyası gəlir. Bu həyalı kəs daha danışmağa qorxur. Və belə qorxanlar çoxalmaqdadır. Niyə? Ona görə ki, təhqirə məruz qalanın yanında kolba və qalstuk ziyalıları gözə dəymir. Ona görə ki, kolba və qalstuk ziyalarıdır. Gerçək ziyalı deyil.